Köhnə Ələt-Astara yolunun 125-ci kilometrliyində Cəllabadın Allar kəndi ərazisində ağır yol qəzası baş verib. Biləsuvar istiqamətindən hərəkət edən VAZ-2107 markalı minik avtomobili qarşıdan gələn Mitsubishi markalı maşından toqquşub. Çiskinli hava şəraitində baş verən qəzada VAZ-2107-də olan sürücü və digər 4 sərnişin, eləcə də digər avtomobilin sürücüsü müxtəlif dərəcəli xəsarətlər alıb. Qəza nəticəsində 36 yaşlı Ülkər Səmədova, 59 yaşlı Zemfira Ağayeva, 37 yaşlı Rəşad Rızayev, 30 yaşlı Şövqi Qasımlı və Mehraç Qəhrəmanov xəsarət alıblar. Digər sərnişin Biləsuvarın Xırmandalı kənd sakini, 32 yaşlı Xosrov Cəfərli isə aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. 5 xəstəmiz, vətəndaşımız avtoqəza nəticəsində xəsarət alan vətəndaşlarımız xəstəxanaya təxliyə olunmuşdur. Hal-hazırda birinin əməliyyatı davam edir. Bir xəstə reanimasiya yatızdırılıb. 3 xəstənin vəziyyəti orta ağır vəziyyətdədir. Baş vermiş qəza ilə bağlı hadisə yerində ilkin araşdırmalar aparılıb. Faktla bağlı Cəllabad rayon prokurorluğunda cinayət işi açılıb.